Sizi sağlayan Geçirir Dövlet Üniversitesi Mühendislik Fakültesinin Enerjitika Kafedrası Müellimi Lilya Süleymanova'dır. Bugünkü görüşümüz elektrotexnika fənninden asinxron mühərriklər mövzusundadır. Gəlin birinci asinxron maşınların yaranma tarixi ilə tanış olaq. Asinxron maşınlar 19. əsrin 80-ci illərində kəşf edilmişdir. 1888-ci ildə İtaliya alimi Ferraris və Yugoslaviya alimi Tesla bir-birindən asılı olmayaraq ikifazlı cəryan sistemində fırlanan maqnit sahəsinin alınması üsulunu təklif etdilər və ayrı-ayrılıqda özlərinin ilk asinxron maşınlarını yaratdılar. Lakin bu maşınlar praktikada tətbiqat tapa bilmədi. Praktiki əhəmiyyətli asinxron mühərriklərin yaradılmasında Dalyevo Dabrovskinin böyük xidməti olmuşdur. 1889-cu ildə fırlanan maqnit sahəsi almaq üçün ilk dəfə üçfazlı cəryandan istifadə etmiş və statorunda paylanmış üçfazlı dolaq, rotorunda isə dələ qəfəsi şəklində qısa qapanmış dolaq olan asinxron mühərrik təklif etmişdir. Həmçinin o kontakt halqalı, yəni faz rotorlu üçfazlı asinxron mühərriki də təklif etmişdir. Asinxron mühərriklərin mövcud olduğu bu 120 ilə yaxın müddət ərzində onlarda tətbiq olunan materiallar, ayrı-ayrı qovşaqların quruluşu, hazırlanma texnologiyası təkmilləşdirilsə də, lakin Dalyev və Dabrovskinin təklif etdiyi prinsipial konstruktor həll əsasən dəyişməz qalmışdır. Asinxron maşınlar dünyada ən çox inkişaf tapmış elektrik maşınlarıdır. Onlar əsas etibarilə elektrik mühərrikləri kimi xalq təsərrüfatının bütün sahələrində geniş miqyasda istifadə edilir və elektrik enerjisini mexaniki enerji çevirən əsas çeviricilərdir. Hətta hazırda asinxron mühərriklər dünyada istehsal olunan elektrik enerjisinin yarıdan çoxunu sərf edir. Əksər mexanizmlərin elektrik intiqalı kimi çox geniş tətbiq edilir. Buna səbəb asinxron mühərriklərin quruluşunun sadəliyi, başqa mühərriklərə nisbətən ucuz başa gəlməsi, etibarlı işləməsi, faydalı iş əmsalının yüksək olmasıdır. Çox nadir hallarda asinxron maşından elektrogenerator kimi istifadə edilir. Asinxron maşının iş prinsipi elektromaqnit induksiya və elektromaqnit qüvvə qanunlarına əsaslanmışdır. Asinxron maşınlar əsasən iki hissədən ibarətdir. Birinci, tərpənməz hissə stator, fırlanan hissə rotor. Stator üçfazalı dolaq, statorda üçfazalı dolaq yerləşdirilir. Bəzi hallarda stator dolağı bir fazlı, yaxud iki fazlı, ümumi halda isə çox fazlı ola bilər. Normal rejimdə rotorda qısa qapanmış dolaq vardır. Stator dediyimiz konstruktiv hissələrdən başqa bir çox hissələr də mövcuddur. Bunlarla tanış olaq. Stator nüvədən, dolaqlardan və gövdədən ibarətdir. Nüvə statorun maqnit dövrəsini təşkil edir və onun vəzifəsi maqnit seli yolunda maqnit müqavimətini azaldaraq onu istiqamətləndirməkdir. Stator nüvəsi elektrotexniki polad vərəklərdən ştaflanaraq yığılır. Vərəklərin üzərində dolaq yerləşdirmək üçün yuvalar açılır. Yuvalar açılır və maşının gücündən asılı olaraq yuvalar müxtəlif formada olur. Normal sənaye tezlikli 50 Hz-lik maşınların vərəklərinin qalınlığı 0,5 mm təşkil edir. Vərəklər bir-birində lak təbəqəsi vasitəsilə izole edilir. Bunda da məqsəd dəyişən maqnit sahəsində yaranan histerisiz dövrü cəyyən itkilərini azaltmaqdır. Nisbətən iri maşınlarda soyudulma şəraitini yaxşılaşdırmaq üçün nüvədə eni 1 santimetr olan radial kanal nəzərdə tutulur. Bu halda nüvənin qalınlığı 4-5 santimetrlik paketlərə bölünür. Dolaqlar statorun elektrik dövrəsini təşkil edir və tələb olunan maqnit selini əldə etmək üçün lazımi maqnitləşdirici qüvvə yaradır. Stator dolaqları misdən hazırlanır. Əsas etibarilə üçfazlı olur və stator nüvəsində açılmış yuvalarda yerləşdirilir. Stator nüvəsi dolaqla birlikdə konstruktiv əhəmiyyətə malik olan gövdənin içərisində geyindirilir. Rotor isə rotorun quruluşuna görə asinxron mühərriklər əsasən iki modifikasiyada hazırlanır.
kısa kapanmış rotorlu ve faz rotorlu. Kısa kapanmış rotorlu asinkron mühendikler daha çok tedbik tapmıştır. Kısa kapanmış asinkron mühendiklerde esasen rotor nüveden, dolaktan ve valdan ibarettir. Faz rotorlarda ise faz rotor nüveden, faz dolağından, kontakt halqalardan ibarettir. Asinkron maşının iş rejimleriyle tanışırlar. Asinkron maşınlar mühərrik rejimini işləyə bilir. Mühərrik rejimi asinkron maşının əsas rejimi sayılır. Şəbəkədən alınmış elektrik enerjisi rotorda fırlanma mexaniki enerjisinə çevrilir. İkinci rejim generator rejimdir. Generator rejimi nadir hallarda tətbiq edilir. Bu halda maşın rotoru hər hansı başqa mühərrik vasitəsilə sinkron sürətdən yuxarı sürətlə fırladılmalıdır. Üçüncü elektromaqnit tormoz rejimidir. Bu halda rotor əlavə mexaniki enerji mənbəyi vasitəsilə sahənin əksinə fırladılır. Maqnit sahəsi yaratmaq üçün lazım olan reaktiv enerjini asinkron maşın şəbəkədən alır. İndi isə asinkron mühərriklərin iş rejimləri ilə tanış olaq. Asinkron mühərriklərin işə salınması üçün aşağıdakı şərtlər nəzərdə saxlanmalıdır. Birinci, işə salma momenti mümkün qədər böyük olmalıdır. İkinci, işə salma cəryanı mümkün qədər kiçik olmalıdır. Üçüncü, işə salma sistemi mümkün qədər sadə olmalıdır. Bundan başqa, mühərrikin işə salma müddəti mümkün qədər kiçik, işə salma prosesi səlis və qənaətli olmalıdır. Qısa qapanmış rotorlu asinkron mühərriklər birbaşa və gərginliyi azaltmaqla işə salına bilər. Faz rotorlu asinkron mühərriklər isə rotor dövrəsinə restart qoşmaqla işə salınır. Ayrı-ayrıqda bu üsulları nəzərdən keçirək. Birinci, birbaşa şəbəkəyə qoşmaqla işə salınma üsulunu danışaq. Bu qısa qapanmış rotorlu asinkron mühərrikləri işə salınmaq üçün əsas üsuldur. Stator dolağı mühərrikin nominal gərginliyinə bərabər şəbəkənin tam gərginliyinə qoşulur. İşə salınma ya yüksüz, yaxud valda mexaniki yük olduqda aparılır. Bu zaman müasir asinkron mühərrikdə işə salınma cəryanı olur. Mühərrikin rotoru sürətlənib, lazımi dövrlər sayını çatdıqda stator cəryanı azaldaraq valdakı yükə uyğun qiymət alır. Bu üsulla kiçik və orta güclü asinkron mühərriklər işə salınır. Bəzən şəbəkənin gücü kifayət qədər olduqda böyük güclü qısa qapanmış asinkron mühərriklər də birbaşa qoşmaqla işə salına bilər. Müasir qısa qapanmış rotorlu asinkron mühərriklər elə layihə olunur ki, stator dolağı birbaşa işə salma cəryanının təsirindən yaranan elektrodinamiki qüvvələrə və qızmaya dözsün. Bu üsulun çatışmayan cəhəti vardır. Qeyd etmək lazımdır ki, şəbəkənin gücü kiçik, mühərrikin gücü xeyli böyük olduqda işə salma zamanı şəbəkədə nəzərə çarpan dərəcədə gərginlik düşüşü yarana bilər. Bunun nəticəsində həm mühərrikin işə salma momenti aşağı düşür, həm də başqa işlədicilərin normal işi pozulur. Məhz buna görə də o yerdə ki, bu və ya başqa səbəbdən birbaşa işə salmaq mümkün deyildir, qısa qapanmış asinkron mühərriklərin gərginliyi azaltmaqla işə salınır. Stator dolağına verilən gərginliyi azaltmaq üçün reaktordan, avtotransformatordan və ya stator dolağının birləşmə sistemi üçbucaqdan ucuza keçirməklə üsullardan istifadə olunur. Həmin üsullarla tanış olaq. Reaktorla işə salma. Mühərrik şəbəkəyə reaktor vasitəsilə birləşdirilir. Reaktor xeyli böyük induktiv müqavimətə malik sarıqsıdır. İnduktiv müqavimət mühərrikin işə salma cəyanını məhdudlaşdırır. Normal fırlama sürəti əldə etdikdən sonra açar qapanır, mühərrik tam gərginlik şəraitində işlənir. Bu üsulun çatışmayan cəhəti, əgər reaktor işə salma cəryanı 2 dəfə məhdudlaşdırılarsa, işə salma momenti 4 dəfə aşağı düşəcəkdir. Deməli, belə halda mühərriki ancaq yüksüz işə salmaq mümkündür. Reaktorla işə salma zamanı bu amil nəzərə almalıdır. Növbəti üsul avtotransformatorla işə salmadır. Avtotransformatorla işə salmada əsas məqsəd işə salma prosesini mümkün qədər səlis, təkansız başa çatdırmaqdır. Rotor normal fırlama sürətinə çatdıqda açar qoşulur, avtotransformator dövrədən xaric edilir və mühərrik tam şəbəkə gərginlik şəraitində işləyir. Beləliklə, avtotransformatorla işə salma zamanı, işə salma momenti və cəryanı eyni nisbətdə azalır ki, bu da üsulun müsbət cəhətidir.
Çünkü reaktorla işe salmaya nispeten burada eyni işe salma cereyanı şeraitinde işe salma momenti büyüktür. Bu sebepten astrotransformatorla işe salma daha ağır şeraitlerde tətbiq olunur. Çatışmayan cəhət isə işe salma sisteminin mürəkkəbliyi və baha başa gəlməsidir. Növbəti üsul ulduzdan üç bucağa keçməklə işe salma. Bu üsul o vaxt tətbiq olunur ki, normal rejimdə asinxron mühərrikin stator dolağı üst bucaq sistemi ilə birləşmiş olsun və şəbəkənin gərginliyi mühərrikin faz gərginliyinə bərabər olsun. Onda işe salma zamanı stator dolağını ulduz birləşdirərək işe salma cəryanını xeyli azaltmaq mümkündür. Üsulun çatışmayan cəhəti isə ondan ibarətdir ki, ulduzdan üç bucağı keçdikdə mühərrikin cəryan dövrəsi qısa müddət ərzində qırılır və kommutasiya ifraz gərginliyi yarana bilər. Hazırda bu üsul nisbətən az istifadə olunur. Digər növbəti üsul isə faz rotorlu mühərrikin işə salınmasıdır. Faz rotorlu asinxron mühərriklər rotor dövrəsinə işə salma reaksiyası qoşmaqla işə salınır. Rotor dövrəsinə əlavə aktiv müqavimətin qoşulması mühərrikin işə salma cəryanını azaldır, digər tərəfdən işə salma momentini artırır. İşə salma reaksiyatları pilləli hazırlanır, bəzən isə mayeli reaksiyatlardan istifadə olunur. Çoğaltmaq üçün pilləli metallik reaksiyatın müqavimətləri transformator yağı tökülmüş çayın içərisinə yerləşdirilir. İşə salma reaksiyatları qızma şəraitinə görə qısa müddətli iş rejimi hesablanır. Pillələrin qoşulması əl vasitəsilə tutağızı fırlatmaqla yaxud avtomatik üsulla aparılır. Mayeli reaksiyatda elektrodlar elektrolidin içərisindən salınır. Belə reaksiyatın müqaviməti elektrodların məhlulu qalma şəraitindən asılı olur. Qeyd etmək lazımdır ki, göstərilən üsulla işə salmada faz rotorlu asinxron mühərrikin işə salma momenti və cəryan arasında çox əlverişli nisbət əldə edilir ki, bu da valda böyük güc olduqda vacib şərtlərdən biridir. Beləliklə biz sizinlə asinxron maşınlar və asinxron mühərriklərin işə salma prosesləri ilə tanış olduq. Diqqətinizə görə çox sağ olun.